Bu həftə qanunla bizdə suallarınıza cavab tapacaqsınız. Avtomobil Dövlət Yol Polisinin cərimə meydançasında saxlanılır. Vəkillər tamaşaçının hansı sualında tərəddüd etdilər? Uzun geniş vərəsəlik bölməsində nəzərdə tutulan qanun üzrə vərəsələrdən biri olması lazımdır həmin şəxsin. Bankla problemi olan vətəndaşı vəkillər müdafiə etdilər. Tələb irəli sürə bilər ki, bəs sənin əvəzində mən ödəniş eləmişəm, sən mənə pulu qaytarmalısın. 24 dekabr, saat 12:30-da qanunla bizdə.